12 saatdan sonra mənə mesaj gəldi Elmədimdən. Ki, ata, mən sağ salamatım, gəmimizi vururlar. Sonra səs istədim ki, onun sağ olmadığını bilirim. Ama evdən gizlətdim. Evdən gizlətdim. Artıq sosial şəbəkələrdə, televiziya kanallarında, mətbuatda artıq bu haqda məlumatlar var idi. Hər bir yerdə bu gəminin vurulmayı barədə, 2 gəminin vurulmayı barədə məlumatlar gedirmiş. Amma mən baxmamışdım, xəbərim yox idi. Ondan sonra mesaj gəldi, evdə gizlətməyi də mən bacarmadım. Elmədinə dedim ki, Elmədin, mən qoyamaya deyim, məlumatlardan xəbərdar olsunlar. Azov dənizində dron hücumuna məruz qalan Natra gəmisinin ekipaj üzvü əslən Lənkəranın Boladı kəndindən olan Elməddin Axundzadə ailəsinə qovuşub. Cənublu Az xəbər verir ki, iyunun 5-də baş verən hücum zamanı 4 Azərbaycanlı həlak olub, 4 nəfər yaralanıb. Elməddin Axundzadə bildirib ki, növbəsini təhvil verdikdən sonra əvvəlcə 2 dəfə vızıltı səsi eşidib, daha sonra güclü partlayış baş verib. Qeyd edək ki, Türkiyədən Rusiyanın Rostov şəhərinə gedən Natra gəmisinə hücum nəticəsində kapitan Rəcəb Əbdülov və 3-cü kapitan Məhəmməd Əliyev həyatını yitirib. Elməddin Axundzadə 2023-cü ildə keçirilən lokal antiterror tədbirlərinin iştirakçısı olub. Mənim adım Axundzadə Elnuroğlu. Natra gəmisinin elektrikiyəm. Çöldən qışqırdılar ki, gəmi dronla vuruldu, hamı aşağıda toplaşsın. Sağ olsun bizim 2-ci kapitanımız Kamran adı. Mexanikimiz vardı, Sarılı Nicat idi. Baş mühendisimiz Primov Eldar idi. Sağ olsunlar, yəni bizləri bir araya toplayıb özümüzü itirmədik yəni. Artıq hamımız bilmirdik nə idi. Bir dar bir koridorda yığışmışıq. Nəfəs daralır, tüstü, işıqlar yoxdur. Bir fənərimiz vardı, zaretkası da o da qurtarır. Bir hərəkət eləməyə, yəni bir şey eləyə bilmirik. Həyəcandan, yaxşı ki, yenə çoxumuz özümüzü itirmədik. Birlik oldu, gəminin birliyi sayəsində. Çox sağ olsunlar, Allah hamıdan razı olsun. Allah ölənlərə rəhmət eləsin. Ağır bir acı.